Və yaxşı, bu günəmuz işləyən fəhlələr bunları tıxıbsız evə, sonra da SMS yolluysan ki, sən vəyini ödəyəcəksən, vergi ödəyəcəksən, sağa düşmür. Niyə? Yaxşı, onun verdiklərini qaytarın da. İnsanların sağlamlığını düşünürsünüzsə, onların sinir sistemlərini körləməyin, əks halda onlar koronavirusdan ölməyi evdə ac qalıb ölməkdən üstün tutarlar. Kanalımıza müraciət edən şikayətçi Füzuli Əliyev işsizlər üçün ayrılmış 190 manat bir dəfəlik müavinətin şərtlərinə öz fikirlərini bildirib. Qeyd edir ki, şərtlərdə təqaüd alanlara və vergi ödəyicilərinə 190 manat bir dəfəlik müavinətin verilməyəcəyi qeyd olunur. Onlar onlayn müraciət etdikdə belə imtina mesajı göndərilərək müavinətdən yararlana bilmirlər. Deməli, bu 190 manatı verməməkdən ötəri bütün metodlara əl atırlar. Məsələn, kişi pensiya alırsa, digər ailə üzvləri ala bilməz. Məsələn, kimin vəyini var, vergi ödəyicisi də ala bilməz. Bəlkə deyirəm, Sosial Müdafiə Naziri bir gözünü yaxşı açsın, bir bərətsin gözünü bir yaxşı-yaxşı baxsın. Görsün o vergi ödəyicilərin içindəki insanlar ki var, onlar günəmuz dişləyirlər və onlar öz çörəklərini daşdan çıxardırlar. Bu yetim pul ödəyib də, pul almayıb ki devlətdən. Vergi ödəyib də, ayda 20 manat vergi ödəyib də. Və yaxşı, necə olur ki, bundan ala bilirsən, amma verməyə can çəksən? Yəni, vermək istəmirsən, verməmək üçün min bir dənə bəhanə gətirirsən. Bir o vəyin ödəyicilərinə bax gör, bu ödəyicilər kimlərdir? Fabrik şirkətidir, geniş, böyük, bir nə bilim, nə şirkətləridirlər ki, sən də adını SMS yolluysan ki, bəs siz vəyin ödəyicisiz, vergi ödəyicisiz, sizə düşmür. Və bu günəmiz dişləyən bədbax fəhlələr qul bazarında, indi o vaxt kimsə bəlkə açdırıbdır, vəyini açdırıbdır və əminəm ki, onu da bağladıqlar. Və yaxşı, bu günəmiz dişləyən fəhlələr bunları tıxıbsız evə, sonra da SMS yolluysan ki, sən vəyini ödəyicisən, vergi ödəyicisən, sağa düşmür. Niyə? Yaxşı, onun verdiklərini qaytarın da, heç olmasa. 5 ay ödüyüb, 3 ay ödüyüb, nə bilim, 1 ay ödüyüb, 20 manat, verdiklərini qaytarın da. Nətər olur, ala bilirsən, amma verə bilmirsən. Və yaxşı, prezident bu qədər 600 minə yaxın insanı, əhaliyə pulu vermək üçün rəqəmi 600 minə qaldırdı. Və yaxşı, neynəmək istəyirsiniz, nə qarmaq istəyirsiniz? Karantini pozma, evdə qal sağlamlığını düşün. Əbi, yaxşı da evdə qalır, sağlamlığını düşünür, onsuz da bu xalq məcburdur siz deyən eləsin. Və heç olmasa bəhanələr uydurmada, nə olar ki, yumuşaq rəftar elə, əlavələr elə, denən ki, nə olar, torpaq olanı olana da verək, onsuz da torpağı istifadə eləmir. Ev yoxdur, vəyini olana deyilək, bu bir iki ayda bu serovuna bu işi yox, gücü yox. Məsəl üçün, mən sağ aşağı təbəqələr deyiləm, ha, yuxarılarla işim yoxdur. Və yaxud da pensiya alan olsun, və bu pensiya alan, pensiya alan bədbax, bir baxmı sisteminizdə görsətmir ki, millətin 90% bankdadır bunun işi. Yəni, bunları nəzərə almaq olmaz. Niyə bunu sərtləşdirirsiniz ki, niyə yumuşaqmısınız ki, niyə bunu yumuşaq tərzdə eləmirsiniz ki, bir belə, bax, prezident bir belə pul ayırıbdır, bir belə sizə etibar eləyib ki, insanlara belliyib. Mən bir belə insanların bu qədər ki, yəni ki, irəli sünnü ki, bu millətə bu şey veriləcək, onların sevindiyinin şahidi olmamışam. Bilirsiniz niyə? Çünki elə bil, sanki burunlarından gətirirsiniz. Az qalırsınız, deyəsiniz ki, bir şey verməkdən ötəri. Ölənlərinizdən arayış alın, gətirin. Ölənlərinizdən arayış alın, gedin qəbrinin üstündə durun, durquzun denən ki, arayış ver, məsələn, sən də ver, aparaq verək ki, sən burada yatırsan, cənnət əhlisən, cəhənnəm əhlisən, bilinmir, biz oradan bir şey alaq. Ayıbdır. Nə qədər bu millət, bu qədər millət sizə bu qədər söz deyir, siz gənə də elə öz bildiyinizdəsiniz. Bunu yumuşaldın da, bunu insanların sağlamlığını düşünürsünüzsə, onların
sinir sistemlerini körlemeyin. Əks halda onlar koronavirustan ölməyi evdə ac qalıb ölməyindən üstün tutarlar. Zaten insanları qova qova, mərdi qova qova namərd elədi.